Uzun müddətdir fikirləşirsən ki, görəsən sənin sahən süni intellekt tərəfindən əvəz ediləcək yoxsa yox. Gələcək karyeranda düzgün planlaya bilmirsən ki, səhv edib sonradan işsiz qalmayasan. Hazırda bir çox peşə sahələri artıq AI tərəfindən əvəz edilir. Hətta rəqəmsal əkizlər yaranıb və bunu getdikcə insanlara da tətbiq edəcəklər. World Economic Forum-un da postunu görmüsən ki, 2025-ci ildə 80 milyon iş ləğv ediləcək, yerinə 97 milyon yeni iş siyahısı gələcək. Bu da səni qorxudub fikir ayrılığında qalmışsan. Diqqətlə sona qədər və tam baxın bu videoya. Öyrənəcəyiniz çox şeylər var, indi paylaşacağam. Hələ ki, rəqəmsal əkiz mövzusu dəhşətdir. Hər vaxtınız xeyir olsun mənim dəyərli izləyicilərim. Emin Valixanov təhsil, təcrübə, inkişaf mövzularında videolar paylaşıram. Əgər daha çox bu mövzularda videolar görmək istəyirsinizsə, kanala abunə olub videonu bəyənməyi unutmayın və belə mövzulara marağı olan dostlarınıza da göndərin ki, gözəl bir community yaradaq özümüzə. Əlavə olaraq da kanala iyanə etmək istəyənlər üçün Patreon hesabımı da description hissəsindəki linkdən keçid edə bilərsiniz. Əvvəlcədən bütün patronlara təşəkkür edirəm. Deməli, videonu elə hazırlamışam ki, sizə hansı sahələr AI tərəfindən əvəz edilib, hansılar əvəz ediləcək və sizin sahənizin asanlıqla əvəz edilməməyi üçün nələr etməlisinizsə onun məlumatını verəcəm. Nümunələri də göstərəcəm ki, daha aydın olsun. Hər dəfə süni intellekt deməmək üçün AI sözündən istifadə edəcəm. Əvvəlcədən onu deyim ki, AI sizi əvəz edib işinizi əlinizdən almayacaq. Bu 100% dəqiqdir. Amma bu AI tool-ları və chatbotları yaradan insanlar sizin işinizi əlinizdən ala bilər. Yəni robot öz-özünə bunu etmir. Robotu proqramlaşdıran, chatbotları yazan, data bazasını hazırlayan hər biri insanlardır. Və növbəti prosesdə hazırlanmış data processing proqram və ya alət artıq digər AI proqramları yazmağa başlayır. Hətta bu ilin mart ayında Elon Musk və müxtəlif AI ekspertlər də çağırış elədilər ki, AI treyninglərə fasilə verilsin. Yoxsa bu ChatGPT kimi chatbotlar daha çox ziyan vuracaq cəmiyyətə. İndi keçək ixtisas sahələrinə. Asanlıqla əvəz olunan və artıq bir çox ölkələrdə əvəz olunmuş iş sahələrindən biri xidmət sahəsidir. Yəni, müştəri xidmətləri, chatbotlar, hətta təmizlikçi, restoranda ofisiantlar belə robotlarla əvəz edilib. Bu siyahını artırmaq lazımdırsa, sürücüləri, mağazadakı satıcılar, rəf dolduranlar, kassirləri də əlavə etmək olar. Bir dəfə Amazon Go barəsində post paylaşmışdım. Hansı ki, sən mağazaya girərkən telefonundakı pul kaşlıqı skan edilir və sən yaxınlaşıb hansısa məhsulu götürürsənsə, onun pulu artıq sənin balansından silinir. Sonra fikrini dəyişib məhsulu yerinə qoymaq istəyirsənsə, yenidən balansına qaytarılır. Burada mikrodalğalar, radio protokollar, sensorlar daha çox iş görür, düzdür. Bu videoda indi bu sistemin necə işlədiyi barədə danışmayacağım, çünki saatlar çəkər video. Amma nəticə olaraq satıcıya ehtiyac yaranmır, heç kassir də yoxdur. Sən mağazadan kənarlaşanda da total məbləğ olur ki, nə qədər xərclədin. Bu qədər sadə. Və bütün ölkələrdə bu keçərli deyil. Hələ ki, Almaniyada, Amerikada, Kanadada bir çox ölkələrdə işləkdir. Eləcə də restoranlarda ofisiant əvəzinə robotlar xidmət göstərən ölkələr var ki, ilk dəfə 2018-ci ildə Çindəki Heidi Lau restoranı, daha sonra Yaponiya, Koreya və heç uzağa getməyək Rusiyadakı KFC restoranlarının bir çoxunda artıq robotlar xidmət göstərir. Yəni, işçilərin hamısına ehtiyac yoxdur. Son vaxtlarda Amazon DHL postlarını paylama xidmətini də öz-özünə idarə edilən maşınlar edir. Bu da sürücülərin işinə aid bir nümunə. Bu oldu bizim ilk əvəz edilən sektorumuz, xidmət sektoru. AI əvəz edəcəyi növbəti iş siyahəsi isə bunlardır. Jurnalistlər, hüquqşünaslar, marketoloqlar, sinxron tərcüməçilər. Bilmirəm, xəbəriniz var yoxsa yox, mən post paylaşmışdım ki, artıq robot hüquqşünaslar var. Bu robotlar Do Not Pay şirkətinə məxsusdur və onlar məhkəmələrdə insanları müdafiə etmək rolunu icra edirlər. Düşünməyin ki, real insanlar qədər bacarıqlı olmazlar. Xeyr, qəti olaraq səhvdir. Əksinə, insanların hüququnu müdafiə etmək üçün çox güclü arqument gətirmək, tarixi faktları dəqiqliyi ilə çatdırmaq, bu kimi keysləri hazırlamaq və yadda saxlamaq üçün insan yoxsa robot deyə fikirləşirsinizsə, təbii ki, robotun daha çox data saxlamaq və prosesi icra etmək bacarığı var. Həm də bunu saniyə içində edə bilir. Əlavə də robotlara daha az ödəniş edilir. Şirkət rəhbəri Joshua Browder də dediyi kimi, real hüquqşünaslar insanlardan həddən artıq pul alır. Hansı ki, yazılmış qanunu copy-paste etmək üçün. Bəs sinxron tərcüməçilər necə əvəz edilir? Onu da deyim. Hazırda Time Kettle WT2 Plus tərcüməçi qulaqcıqları var.
və qiyməti təxminən 150 dollardır. Özəllikləri isə 40 dil və 93 aksentdə tərcümə etmək bacarığıdır. Onlayn və offline işləyir. İndi özünüz düşün ki, 150 dollar verib qulaqcıq almaq, yoxsa hər dəfə tərcüməçi insan üçün ən azı 150 dollar vermək daha uyğundur. Və belə olanda da sinxron tərcüməçiləri işlərini itirirlər. Keçək başqa sahəyə. Hər biri haqda 2-3 nümunə göstərim ki, daha aydın və rahat olsun və inanıram ki, çox diqqətlə izləyirsiniz sıxılmadan. IT sahəsində olan insanlar. Ən maraqlısı budur, çünki yenilik, texnologiya, AI, bunlar hamısı birbaşa IT sahəsinə aiddir. Amma bəziləri əvəz edilir artıq. Məsələn, proqramistlərin işi biraz çətindir. Çünki hazırda sadə yazı işlərini bir çox AI proqramlar görür. ChatGPT-də mən özüm istifadə edirəm sadə konvertasiyalar üçün. Məsələn, analog siqnalların qəbul elədiyi volt dəyərini faiz ya temperatur, PPM və s. unitlərə çevirmək üçün çox da rahat işləyir, yəni sadə kodları götürə bilirəm. Amma kompleks işləri hələ ki bacarmır və belə olanda da proqramçılar biraz təhlükə altına düşür. Amma proqramçılara o tərəfdən ehtiyac olacaq ki, maşınların yazdıqlarını analiz etmək və ya həmin maşınlara databaza yaratmaq kimi. Yəni front-enddən biraz back-endə keçid ediləcək. Ona görə də biraz yaxşı düşünüb qərar verin. Düşünürsünüzsə necə edəsiniz ki, işiniz itməsin, oxşar sahələrə daha çox tələb varsa ora yönələsiniz. Onu da bu videonun növbəti hissəsində izah edirəm ki, lazımlı ixtisaslar və sahələr hansılardır. Ona diqqətlə qulaq asın, bir neçə dəqiqədən sonra biləcəksiniz. Çünki çox maraqlı və eşitmədiyiniz sahələrdir. Qrafik dizaynerlər də təhlükədədirlər. Çünki nə qədər insan kreativliyi tələb etsə də bu sahə, yenə də AI alətlər daha üstün və tez bu işləri görə bilir. Hazırda xüsusilə də son illərdə trend olan bir məsələ var ki, köhnə ağ-qara şəkilləri rəngləmək və ya pikseli az olan şəkilləri daha yüksək keyfiyyətə gətirmək üçün bu kimi işləri DALL-E proqramı görə bilir və ya hazır onlayn saytlarda da etmək mümkündür. Hətta DALL-E proqramının ChatGPT 4 istifadə edildiyini də özləri deyirlər. Əslində ChatGPT 3 və ya 3-5 biraz limitli işlər görürdüsə, 4 artıq daha üstün səviyyəyə gəlib. Daha çox funksionallığı və data saxlamaq üstünlüyü var. Məncə bu qədər sahələri təhlükəyə atmağımız kifayətdir. İndi keçək, hansı sahələr əvəz olunmağı hələ vaxt aparacaq. Onlardan da nümunə göstərim, sonra sizə hansı bacarıqlar lazımdır ki, sahəniz əvəz edilməsin, ya işinizi itirməyəsiniz. O barədə də məlumat verib, sonra isə çox möhtəşəm məlumatı da sizlə bölüşəcəm. Yəni, stay tuned bro, videoya hələ də baxırsansa, kanala abunə olub, videonu bəyən, davam edək. Aha! Bəs hansı sahələr AI və ChatGPT tərəfindən əvəz olunmağı hələ ki bir müddət gözlənilmir? Əslində iş siyahısı vermək olmaz bu mövzuda, amma ümumi sahələri demək çox asandır. Məsələn, human involvement. Bu ifadəni necə tərcümə edeyim? İnsan nəyi? İnsan involvementı. Yox, olmur. Nəysə, insan emosiyası və hissinin tələb etdiyi işlər və bir ifadə var ingiliscə, tərcüməsini çox da elə bilməyəcəm, siz bilirsinizsə rəydə yazın. Problem solving və decision making tələb edən sahələr. Hələ ki, əvəz olunmağı yaxın deyil. Buna aiddir paramedik işçilər, polislər, yanğın söndürənlər, insanla empati qurmağı tələb edən sosial iş sahələri, həkimlər, satış işləri və bu sinifdən olan birbaşa insan hisslərinin tələb etdiyi sahələr. Burada indi sizə qəribə gələn satış işçiləri ola bilər ki, düşünərsiniz, bayaq deyirdim, mağazada satıcılara ehtiyac yoxdur, indi belə deyirəm. Yox, bu əslində sales person. Daha dəqiq desək, Wall Street filmindəki həmin o Wolf, yəni biznesə aid olanlar. Bu arada filmə baxmamışsınızsa, baxın, özünüzə business mindset yaradın. Həkimlərin də əvəz olunmağı bir qədər çəkəcək. Amma general practitioner deyirlər, bizdə deyəsən pediatr gedir, onlar əvəz olunacaq. Çünki çox vaxt onların işi gələn pasiyentləri dinləyib ümumi məsləhət verirlər və bu da öz gündəlik təcrübələrindən irəli gəlir. Belə olanda bunu robot da edə bilər. Çünki indinin özündə də ChatGPT-dən sual soruşanda ki, məsələn, baş ağrısına nələr səbəb olur və bunun qarşısını necə almaq olar, o da sənə siyahı verə bilir. Özün də oxuyursan və bilirsən ki, hansı sənə aiddir. Amma həkim cərrahlar nə qədər telemedicine inkişaf etsə də, onlayn əməliyyatlar həyata keçirilsə də, son nəfəsinə qədər xəstəni həyata qaytarmağa çalışan həkimlərə hələ də ehtiyac var. Telemedicine dediyim, əgər bu barədə bilmirsinizsə, rəydə qeyd edin. Bəzi iş sahələrini də indi bu video getdikcə görəcəksiniz ki, hansılar gələcəyə daha lazımlı kimi görsənir. Düzdür, yenə deyirəm, hələ ki tam bir söz demək olmaz. Çünki 80 milyon işin ləğv olub 97 milyon yeni iş siyahəsi ilə əvəz olunmağı çox böyük bir dəyişiklik olacaq və 2025-ci ildən sonra sürətlə gedən bir dövr gələcək. Amma fiziki əmək tələb edən işlər ən tez aradan çıxarılmağa çalışan sahələr olacaq. Məsələn,
Atlas humanoid robotlarını yəqin ki bilirsiniz, tikindi də insanlara necə kömək edir. Amma tam insanı əvəz edə bilmir. İndi bu siyahını gördünüz. Düşünməyin ki, sırf bunlar məşhur olacaq. Xeyr, bu ümumi sahədir. Amma bunlara aid olan digər işlər də lazımlı olacaq. Ən çox üstünlüyü isə artificial intelligence mühəndisliyi, machine learning, geçen dəfə dediyim sahələrdən biri olan urban planning, smart city development və qalan sahələr də həmin videodan baxa bilərsiniz. Növbəti hissə. Bəs insanlar nə edə bilər ki, trendə uyğun olsun və işlərini asanlıqla itirməsin? Ən vacibi, əlaqənizi genişləndirin. Daha çox networking etmək üçün maraqlı mühitlər tapın, yüksək bacarıqlı və dünya görüşlü insanlarla dostluq eləməyə çalışın. Daim bu barədə məlumatlar axtarın ki, yeniliklərdən xəbəriniz olsun. Özünüz üçün, yəni self-development üçün yatırımlar edin. Yeni bacarıqlar öyrənin, daim trendlərdən xəbərdar olun. Trend dediyim texnologiya xəbərlərini deyirəm, belə gündəlik trendləri yox. Başqa da mənim YouTube kanalımı, sosial media hesablarımı izləyin, çoxlu maraqlı məlumatlar paylaşıram. Ən əsası da indi deyəcəklərimə diqqətlə qulaq asın. Əgər sən gələcəkdə fərqi yoxdur, hansı sahə olur olsun, işini itirmək istəmirsənsə, mütləq proqramlaşdırmanı öyrənməlisən. Yəni, ən azı bir proqramlaşdırma dilini bil ki, digərləri onsuz da sadəcə funksionallığı ilə fərqlənir. Əsas proqramlaşdırma ana dili isə eynidir. Razıyam, bu dediklərim çətin gələ bilər. Hətta bu videoya baxan minlərlə insanlardan yalnız 2-3 nəfər proqramlaşdırmanı öyrənməyə cəhd edəcək. Amma bro, gələcəkdə istər işçi, istər biznes sahibi olmaq istəyirsənsə, yolun bunlardan keçir. Başqa çıxış yolu vermirlər. Ya oyunda qalmaq üçün inkişaf eləməlisən, ya da masadan kənarda qalırsan. İndi isə hazırsansa həmin bu möhtəşəm məlumat dediyimi sizlə bölüşürəm. Heç eşitmisən digital twins ifadəsini? Eşitməmisənsə, sən texnologiyadan çox kənarda vaxtını itirirsən. Amma indi eşidirsənsə, deməli hələ də özünə yatırım edirsən. Və bu videoya baxmaq səbəbin də sənin gələcəyini düşünməyindir. Təşəkkür edirəm. Deməli, digital twins, yəni rəqəmsal əkizlər nədir? Bu ifadə ilk dəfə 2002-ci ildə Michael Graves tərəfindən elmə gətirilib və hazırda yeni texnologiyalarda da istifadə edilir. İlk dəfə isə NASA kosmik araşdırmalar üçün istifadə edib. Prinsipi nədən ibarətdir? İstehsal edilən hər bir fiziki avadanlıqların rəqəmsal əkizi olur. O fiziki avadanlığın bütün dataları rəqəmsalda daim izlənilir. Məsələn, ən son Amsterdamda qurulan 3D printerdən istehsal edilən körpü buna nümunədir. Hər dəfə körpüdə nə baş verirsə, həmin əkizdən bu data ötürülür. Artıq gedib mühəndislər, arxitektlər həmin körpüyə onu yoxlamağa ehtiyacı yoxdur. Konsept budur. Gələcəkdə də proqnoz edilir ki, insanlar doğulan kimi onların rəqəmsal əkizləri olacaq. Bilirəm, indi biraz inandırıcı gəlməyə bilər, amma reallıq budur ki, üzərində işlər gedir. Araşdırsanız tapa bilərsiniz, ya da mənim bu haqda video çəkib izah eləməyimi istəyirsinizsə, rəydə qeyd edə bilərsiniz. Onda ümumi olaraq yenə də deyirəm. İnsan emosiyalarının tələb etdiyi işlər hələ ki tam olaraq AI tərəfindən əvəz edilməyəcək. Bir müddət keçməlidir. İnsanların emosiyaları azalmalıdır. Buna bütün qlobal məsələlər hamısı təsir edir. Yaddan çıxarmayın, emosiyalar insanlardan azaldıqca AI idarəçiliyi daha da artacaq. Hələ ki emosiyalar azalmamış, siz də kanala abunə olub videonu bəyənin, hansı ki həm pulsuzdur, həm də cəmi 2 saniyə aparır. Və əlavə də deyim ki, indi bu videonu öz fikirlərimlə nəticələndirəcəm. Yəni bu 100% ki belə deyil. Sadəcə mənim elədiyim araşdırmalar və hazırki vəziyyət üçün 2023-cü ildə belədir. Robotların insanları əvəz edəcəyini bilmək üçün mütləq və mütləq Çini izləmək lazımdır. Çünki kim nə deyir desin, bütün yeni çıxan texnologiyanın 90%-ində Çinin böyük rolu var. Hətta Amerikadakı hər il keçirilən CES texnologiya sərgisində də təqdim olunan məhsulların əksəriyyətinin startapı ya Çində qurulub, ya da təsisçisi Çinlidir. Statistikaya baxsanız da görərsiniz ki, Çin STEM sahəsində məzun sayına görə liderdir. Videonu bir məşhur ifadə ilə tamamlamaq istəyirəm. Unutma, sənin beynin superkompüterdir. Proqrama update vermək üçün kitab oxu, podcastlar dinlə, təcrübə yığ. Yaddaşını qorumaq üçün düzgün yuxu rejimi, açıq havada vaxt keçirmək, sərt diski təmizləmək üçün özünlə danış, manifest elə və mənim videolarıma bax. Uğurlar!